Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanın məşhur xanəndəsi, xalq artisti Arif Babayevin səhhətində problemlər yaranıb. Redaktor az xəbər verir ki, bu barədə xalq artistinin yaxınları məlumat veriblər. Arif Babayev mərkəzi klinik xəstəxana yerləşdirilib. Beyin sistemi ilə əlaqədar problemləri var idi. Müalicədən sonra yaxşılaşmışdı. Həmin problemlər səhhətində yenidən narahatlıq yaratdı, bir saat əvvəl xəstəxanaya yerləşdirmişik. Müalicəsi davam edir, həkimlər onun vəziyyətini sabit qiymətləndirir. Xatırladaq ki, Arif Babayev bir neçə ay öncə Türkiyədə müalicə alıb Allah şəfa versin, amin.